Rengi çay, ayrı bir kanalı, dadlı bir işi. Bay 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 Gülər xanım. Bugün mənim günüm. Şiriliyi boranı plov. O quru balıqla onu hiss eləyəsən. Ay yanında da quru balıq var. Ay aman çox bəh bəh bəh. Ona əlinə bax. Gedirəm pişəndə gəlin bura. Pişirir, yuxarı çıxır. Belə qorxuram ki, burdakıları heç nə çatmayacaq. Hə, bəs nə? Qaşığı çəngəl qoyursunuz bir kənara. Bu yemək əllə yeyilməlidir. Yemək də öyle, buna mən yemək deyə bilmərəm. Buna mən həyat deyərəm. Məni balqabağı sevdirən xanım. Dadlı yeməklərin məkanı uzaqda deyil, elə burdadır. Xüsusi sponsor West Mətbəx və Məişət Avalanlıqları. Sponsor Azərdoğuz.